Sizden bir bağlaca sessizliğe riayet edeyim ve biz tedbirimizi açılayım anneciğim. Hürmetli hanımlar ve canablar, her vaxtınız xeyir olsun. Değerli dostlar, değerli qonaqlar, aziz balalar, hoş gördük sizleri bu güzel günde, bu güzel tedbirde. Biz bu tedbiri balaca balalarımıza, şehit balalarımıza, qazi balalarımıza həss etmişik ki, onların bugünkü günü yeni şənlikləri daha şen, daha ruh yüksəliyinə keçsin. Ona göre de elimizden geleni, hatta gelmeyeni bile sizlere karşı edeceğiz ki, siz bu günleri her bir şey düzdür, yaddan çıxartmaq olmaz heç neyi. Ama biz çalışacağız ki bir neçə saat ərzində sizlere hoş günler, hoş saatler yaşadaq. Ve ben bütün zalımızda eyleşen hanımlardan, beylerden, balaca dostlarımızdan xahiş edirəm ki, ayağa qalxaq. Dövlətimizin, Azərbaycan Respublikasının dövlət himni səslənir. Rica edirəm hər kəsdən ayaq üstündə canlı da oxusaz, bizə çox gözəl ruh yüksəliyi verərsiniz. Rica edirəm, əyləşməyək və bizim torpaqlarımızın uğrunda şəhid olan şəhidlərimizi bir dəqiqəlik sükutla yad edək. Bir daha her birinizi salamlayırıq və çalışacağız ki daha da büyük ruh yüksəliyinlə məclisimizi davam etdirək və sizleri şad edək və mən istəyirəm ki tədbirimizi açıq elan etmək üçün
Bilirsiniz ki tedbirimiz ele vele başa gelmedi. Ona göre de değerli teşkilatçılarımız var ve eziyete geçenler var. Ben istiyordum ki tedbirin teşkilatçılarına davet edeyim bura. Teşekkürlerimizi bildireyim. İnanıyorum ki siz de alkışlarınızla bu güzel teşkilatçılarımıza ruh yükseldiği vereceksiniz ki her zaman bak bu tedbirimizi ardı gelsin ve balaca dostlarımızı necidi her zaman bir araya yığar meclislerle onları sevindirir. Bize uzanan eller lahiyesinin rehberi Günay İman Hanım'ı bura davet etmek istedim. Hoş gelip sefalar getirmişsiniz. Size şahsen hususi derin teşekkürlerim var. Buyurun siz de açılışı için öz hoş sözlerinizi bizim balacalarımıza ve hanımlarımıza, beylerimize çatdırın. Çok sağ olun. İlk önce hoş gelmişsiniz. Benim değerli bacılarım, güzel evlatlarımız, bizim müşahitlerimizin emanetleri. Hoş gelmişsiniz. Bize uzanan eller layihəsi çerçevesinde 2. Qarabağ müharibəsindən sonra istedim ki, emanetlerimizi bir gün olsa, boş bir gün keçirdik ve bugün biz yeni şenliğine toplaşmışıq. Lizzetta restoranının rehberi Hüsam Əlimə teşekkürümü bildirirəm. Direktor Səbinə xanıma, təşkilatçı Nərgiz xanıma ki, bu gözəl restoranın qapılarını bizlər üçün açdı. Hal-hazırda bizim restoranda 24 ailə 40 uşaq iştirak edir. Biz neyləsək də bu uşaqların ataları bizə emanet edib ki, borcundan çıxa bilmərik, bu mümkün deyil. Necə deyərlər, xoş əyləncələr uşaqlar sizə və xüsusilə 1-2-3 nəfər var olaraq təşəkkürümü bildirmək istəyirəm. Ruslan müəllim, Yaşar müəllim, Rəşad müəllim, təşəkkür edirəm. Lamiyə müəllimə, Nərgün xanıma. Dərin təşəkkürümü bildirirəm ki, yaxşı ki varsınız. Çox sağ olun, xoş əyləncəli. Sizə də təşəkkür edirəm. Biz sizə təşəkkürümüzü bildiririk ki, rica edirəm, bir alqışlayaq. Alqışlarla Günay xanımı alqışlayın. Siz İrəlidə gedirsiniz, bana yardım, herkes öz yardımını əsirgən verir. Elçin Bey buradadır, Elçin Nəmbərhanski buradadır. Salamlayırıq, sizi də hər vaxtınız xeyir olsun. Xoş gəlib, səfalar gətirmişsiniz. Alqışlar istəyirəm. Müharibə vaxtında bizim əsgərlərimizə, zabitlərimizə, necə deyirlər, yardım göstərib və hər zamanda inanıram ki, bizim hər kəsi balacalarımıza, balalarımıza kömək olacaqlar. Dərin təşəkkürlər və alqışlar Elçin Bey üçündür. Rica edə bir alqışlayaq. Təşəkkürlər. Və mən istəyirəm ki, ilk müğənnimizdən başlamamışdan öncə Elçin Bey'i mən dəvət edim bura. Buyursun, gəlsin. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Hər vaxtınız xeyir olsun. Bir daha çok sağ olun. Ben az önce hansısa sahipten müsahibe götürdüler. Ben Günay Hanım'a, Günay İman'a son teşekkürümü bildirdim. Vallahi diyorum, var olsun bu yurdun sizin kimi kızları. Var olsun. Siz tek değilsiniz. Şimdi ben adlarını çekmek istemiyorum. Sizin kimi ne kadar hanımlar var ki muharebe döneminden bugüne kadar. Şimdi siz hatta muharebeden de bak bu işlerden uğraşırdınız yaxşı mənada. Ama muharebeden sonra da ne kadar Azerbaycan hanımları tanıdık ki, hakikaten əsker için, şehidi için, qazisi için. Canını verir, bacardığını eləyir. Bacılarımız var ki, cəmiyyətimizdə qazilərin, ifadəm ağırçısı deyirəm, qazilərin altını təmizləyir. Yüzlərlə qazini, yəni belə kişi qeyrətli bacılarımız var bu ölkədə. Günah xanım, mən sizə bir daha sonra təşəkkürümü bildirəm. Bu şəhid əmanətlərini ki, bura yığmışsınız. Qıraqdan insanlar hazır videolara baxırlar, insanlar o qədər laqeyd edirlər ki, hazır videolara baxırlar, elə bilirlər hər şey göydən düşür, hər şey anında hazır olur. Mən bu işləri görən adam kimi bilirəm ki, arxada icebergin görsənməyən tərəfindən nə boyda əziyyət var. Adi heç nə demirəm, bax bu şəhid balalarının eyni vaxtda, eyni saatda bura yığılmalıyız. Nə bilim, bu stolun üstünə düzülən təamlar, hər şey, yəni hər şey burada çox böyük bir əziyyət tələb edir. İnsanlar hazır videolara baxarlar. Allah sizi bir daha varməsin, yoldaşınızdan bir iddia Allah sizi xoşbəxt eləsin. O şəhid balaları az öncə dedim, bu ölkənin ən birinci sahibləri bu şəhid balalarıdır. Bunlar istədiyi kimi yaşamalıdırlar, bunlar istədiyi kimi geyinməlidirlər, deməlidirlər, gülməlidirlər. Çünki bu balaların ataları
bizim ballarımız atasız kalmasın diye öz canlarından keçirdiler. Bizim de borcumuzdu ki onların ataları ki bizim ballarımızı atasız koymadılar. Biz de onlara emirlik eliyek, dayılık eliyek, kardeşlik eliyek, büyüklük eliyek, atalık hiç bak eleyebilmeyeceğiz, analık da eleyebilmeyeceğiz. Hiç olmasa emirlik, dayılık, halalık, birbirliği eliyek, yanlarında olan. Ben bir daha şehit ballarının ellerinden öpürem, şehit hanımları var burada, her birisinin ellerinden öpürem. Allah başınız üzeresin, yaxşı ki varsınız. Çok sağ olun. Biz size derin teşekkürümüzü bildiririk ve istedim ki meclisinizi daha da şen etsin, ruh yüksəliyi versin. Müğənnimizi dəvət etmək istəyirəm. El Şahin Bey'i dəvət etmək istəyirəm. Dəyərli müğənnimizi alqışlayaq, gürültülü alqışlarını alqışlayaq. Gəlsin öz gözəl ifalarıyla bizim balalarımızı sevindirsin. Hoş gəlin, səfalar gətirmişsiniz. Çox sağ olun, əmrərdim, canım, minnətdaram. Uşaqlar, hoş olsun. Bugün Lazette restoranda şəhid və qazi evladları üçün yeni il şənliyi keçirilir. Restoran müdürü Vüsal bəyə təşəkkür edirik ki, uşaqlarımızı sevindirir. Allah razı olsun. Benim benden alır düşer.
yine etrafımı bilirsin. Günler saydım sana çattım ezizi, deli gibi boşluğundan attım ezizi. Yukuna gelmemiş, yüzünü görmemiş, tek seni fikirleşip yattım ezizi. Günler saydım sana çattım ezizi, deli gibi boşluğundan attım ezizi. Yukuna gelmemiş, yüzünü görmemiş, tek seni fikirleşip yattım ezizi. Her bakışımda yüreğimde bilin dünya güzeldir. Gönçen odaklarda gülüşle yine gözlerime görüşle, benimle ne havalı düşle yine etrafımı bilirsin. Gönçen odaklarda gülüşle yine gözlerime görürsün, benimle ne dağları düşler yine etrafımı bilirsin. Günleri saydım sana çattım ezizi, dediğimi başımdan attım ezizi. Yukuna gelmemiş, yüzünü görmemiş, tek seni fikirleşip yattım ezizi. Saydım sana çattım ezizi, derdi gemi başına baktım ezizi. Yukuna gelmemiş, yüzünü görmemiş, tek seni fikirleşip yattım ezizi. Yüzünü görmemiş, yukuna gelmemiş, tek seni fikirleşip yattım ezizi. Tışına dalına yana gel. Дождь, а может быть, падает снег. Все равно бесконечной надеждой согрет. Я вдали вижу город, которого нет. День легко найти страннику приют, где наверняка помнят и ждут. День за днем, то теряя, то путая след, я найду этот город, которого нет. Для меня горит очаг, как вечный знак забытых сил. Мне до него последний шаг, и этот шаг. Ответит мне, что судьбой дано. Пусть об этом знать и не суждено.
может быть, за порогом растраченных лет. И я найду этот город, которого нет. Там для меня горит очаг, как вечный стар забытых истин. Мне на него последний шаг, и этот шаг длиннее жизни. Thank you.
kışa imişuna bir gavre. Nasıl çiğir seni ben giyeceğim bak o. Bakinice peşimi yapmasın yamaz. Mevizleyi tahmini ki yapmadı. Bakinice imişuna bir gavre. Nasıl çiğir seni ben giyeceğim bak o. Bakinice imişuna bir gavre. Nasıl çiğir seni ben giyeceğim bak o. Şehit balları ile bir arada olmak çok mühteşemdi. Günay İman'a teşekkür ederim. Bak size de teşekkür ederim. Bunu her defa deyirim. Gelirsiniz, lezzet çekirsiniz, ışıklandırırsınız. Cemaat evinde yatan vaktiz ama siz işleyirsiniz. Bəli, bu şehit balları bize emanetti. Herkes bu emanete sahip çıkmalıdır. Yoksa Allah rahmet eylesin deyip geçmek, yola vermek. Allah sizinle olsun. Yeter. Son mahnımı bizim güzel dayı sənətkarımız, Allah ona da rəhmət eləsin, Müslüm Maqamayevin Azərbaycan mahnısını sizlər üçün ifa edeyim. Ama siz de mənə dəstək olacaqsınız. Mən əlimlə göstərdiyim hissədə bir yerdə Azərbaycan oxuyacaqsınız o hissəsini. Yaxşı mı? Eşitmirəm. Onda gittik.
Kardeşlik dünyası sen hazır. Anamın anası sen hazır. Anamın anası sen bir kere. Yaşa var Azerbaycan ve devletimiz için, şahsen özümüz için gürültülü alkışlar isteyelim. Bravo, yaşasın Müstakil Respublika Azerbaycan. Ve ben isteyelim ki burada değerli bir müğannimizi davet edeyim. Murat Kerimzade'ni davet etmek isteyelim. Gelecek. Özür isteyelim. Bizim değerli müğannimizi davet edeyim. Vagif Şıkhaliyev gelsin. Murat değerli dostumuz, değerli sanatçımız, balacı dostlarımızı sevindirsin. Hoş gelmişsiniz, sefalar getirmişsiniz. Teşekkür ederim Bugar kardeşim, var ol. Ben de öz növbəmdə burada eyleşen bütün qonaqları hamılıqla salamlayıram. Allah şəhidlərimizə gəni-gəni rəhmət eləsin. Onların bu gözəl məclisə evlatları da iştirak eləyir, ailəsi iştirak eləyir. Qazilərimizə Allahdan can sağlığı, səbir arzulayıram. Və sizlər üçün gözəl ritmik, əziz uşaqlar, şux mahnılar oxuyacağım. Amma sizlərdən xahiş olunur, əyləşmirik. Buyurun musiqili meydana və rəqs edək. Əla və bütün balaca dostlarımızı rəqsə dəvət edirik. Heç birimiz yerdə əyləşmirik. Çünki bu bayram proqramımız şəxsən balaca balalarımıza həsr olunub. Bütün balacalarımızı, bax biz səhnəmizə meydana dəvət edirik. Gəlin birlikdə bayramımızı daha da şen keçirdeyim.
Ya
gözəl balaları. Və mən sizləri qarşıdan gələn yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Gözəl, xoş, firavan günlər, sülh, əminəmanlıq arzulayıram. Və bu günün təşkilatçıları Səbinə xanıma, Fərid İman dostuma öz dərin təşəkkürümü bildirirəm. Ümumiyyətlə, bu işdə əməyi olan hər kəsə təşəkkürümü bildirirəm. Var olun. Biz sizə vaqif və dərin təşəkkürlərimizi bildiririk. Bax, bizi yalnız buraxmadınız, bizim balalarımızı yalnız buraxmadınız bu tədbirdə birlikdə olduğunuz üçün. Və bizim burada balaca dostlarımız var, heç kim heç yana getməsin. Və az sonra bizim burada uşaqların əyləncəsi için şəng klubumuz olacaq. Və hələ qarşıda bizi bir çox sürprizlər gözləyir. Heç kim heç yana getməyin, bizi təqdirmək olmaz. Və mən istəyirəm ki, dəyərli musiqiçi dostumu dəvət edim. Dəyərli müəllimimiz Murad Kərimzadə buradadır. Xoş gəlib, səhvlər, xoş gəlib, səfalar gətirmişsiniz. Və buyurun, estafet sizinlə, səhvlə sizinlə, buyurun. Hər vaxtınız xeyr olsun, hörmətli qonaqlar. Hər kəsi xoş gördük. Burada əyləşən şəhid balalarını, qazi balalarını, qarşısında baş əyirəm, şəhid analarının əllərindən öpürəm, qazi analarının əllərindən öpürəm. Bugün bu bir təsəlli konserti deyil. Bu bizim borcumuzdur, sizlərə istəyən qarşısında olduğum borcumuzdur. Və burada əyləşən bütün balaların xoş günlərində, istədiyi anda təmənnasız və yerindən asılı olmayaraq iştirak etmək bizlərin borcudur. Bugünü təşkil edən mənim dəyərli dostlarım Fərid İman, Səbinə xanım, Nərgiz xanım və Fərid İmanın həyat yoldaşı üzrəm adını unutdum. Günay xanım və Lizetta restoran rəhbərliyinə təşəkkür edirik. Allah hər birinizdən razı olsun. Balaca dostlarımıza demək istəyirəm ki, biz sizin yanınızdayıq, bir əminiz olaraq, dayınız olaraq, qulluğunuzdayıq, sizlərə xoş istirahatlar arzu edirik. Rəqs etmək istəyən bütün balları rəqsə dəvət edirəm, hörmətli qonaqlar. Her yorumda gördüğüm
şeylerin her birinde. Bilirsin mi? Gözlerinde. Gel söyle, gel söyle. Sol yanında boşluk hissini, yanında bir sinirle. Ben seninle. Söyle. Bilmem ki zor günlerimde hep sen yanımda vardın. Təşkilatı təşkil edildiyiniz üçün sizə minnətdarlığımı bildirirəm. Çox kövrək olduğuma görə çox danışa bilmirəm. Mən üzülürsəm. Allah sizləri var edəsin. Bütün şahitlərimizi Allah qəni qəni rəhmət edəsin. Qazilərimiz də Allah can sağlıq və uzun ömür deyilsin. Var olun. Restoranın rəhbərliyinə, bütün personaja təşəkkür edirəm. Tədbiri hazır edənlər, sizlər də əziyyətiniz var. Təşəkkür edirəm. Sarı yere, ben şarap, sarı şarap, alkol diyor kaşlar.
Yok mu bir alkış dostlar? Gelin özümüz özümüze alkışlayalım. Bağlı dostlar. Yolla seni Eksarkar Efe'nin sonunda davet edin. Amanlıq olsun. Hər zaman uşaqlarımız oynasın. Üzləri gülsün. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Mən Mayor Sənan Zamanovun anasıyam. Mən bir ana kimi döyüşə iki oğlumu da yola saldım. İkisi də mayor vəzifəsində idi. Böyük oğlum sağ salamat gəldi. Kiçik oğlum taleyi belə oldu. 16 il xidmət elədi. Öz vəzifə borcunu yetirərkən su qovşan istiqamətində şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin. Çox sağ olun. Hər bir şeyə görə təşəkkür edirik. Uşaqlara, şəhid ailələrinə verdiyiniz qiymətə görə Allah razı olsun. Çox sağ olun. Dostlar, sonunda bir nerme ifade edeceğim ve ardından
davam edəcək hörmətli. Salam İgid, xoş gəlmişsən. Hər kəsə xoş gəlmişsən. Necəsən? Bir balaca döyüş yollarından xayiş edirəm. Bugün bayram günündə olsan. Həm qalısam, həm iştirakçıyam. Döyüş yollarım Füzuli, Zəngilan, Talakəsi, Qovşan istiqamətlərində oldu. 44 günlük vətən müharibəsi bizə çox şey bəxş elədi. Birliyimizi, xalqımızın mərdliyini, döyüşdə keçdiyimiz ən sizayətli. Mən qürur hissi yaşayıram ki, düşmən tapdağı altında olan torpaqlarımızı işğaldan azad elədik. Onu şəhidlərimizə Allah rəhmət eləsin, məkanları cənnət olsun. Şəhid anaların qarşısında, vadinlərin qarşısında baş əyirəm. Qazilərimizin hamısına Allah şəfa versin. Bu tədbirlə layihəyə gəlməyinə görə kim təşkil edirsə sağ olsun. Bu övladları sevindirdiyi üçün. Sizə də özlərini təşəkkür edirəm. Sağ olun. Özü təqdim elə, döyüş yollarından, keçdiyi yolladı bürünlər. Mən Məmməzadə Qorxmaz, Nazim oğlu. 1992-ci ildə Cəbrayıl rayonundan anadan olmuşam. 2010-cu ildə hərbi xidmətə yollamışam və o vaxtdan da qalıb işləmişəm hərbi xidmətdə. Gizli rütbəsindəyəm, ən sali hərbi hissələrin qrup komandiriyəm. 2016 Şanlı Aprel döyüşü, 2020 Tovuz döyüşü. Və 2020 bu döyüşdən iştirakçıyam, 3 dənə döyüş keçmişəm. Hər şey cənab generalımız Polad Həkimdən başladı. Allah cəmi bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, onların qoyub getdiyi yadigarları biz göz bəbər kimi saxlamalıyıq. Onların nə çətinliyi olsa, yəni belə əmi kimi, dayı kimi, bir qardaş dayı kimi həmişə biz onların qulluğundayıq. Təşəkkür edirəm. Sağ ol, Allah razı olsun. Allah bilir, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlayırız, amin inşallah. Bir poladında milyonlarla gedən poladlar, eşq olsun. Bir yerde. İndi biz çeki çektiririz, siz de
burada balaca dostlarımızdan 3 nəfər də var. Rica edirəm onları da dəvət edək, onları da hədiyəsini verək. Fatimə balamız, Mustafa balamız və Mehri balamız gəlsin bura yaxınlaşsın bizə. Şaxta baba hədiyələrinin yarısını göndərib bizim klonumuza. Yaxşı ki zəng elədimdi, ən yuxarı, hə. Belə bax, haradadır bizim balacalar, o 3 nəfər? Mən tanıyıram da bunları. Bunlar mənim elə bir ki, qrup yoldaşlarım idi. Sonra bunlar böyüdü, mən balaca qaldım deyə hələ sinifdəyim. Gəlin bura. Gəlin. İzmir idi. Senin adın nədir? Fatimə. Fatimə xanım. Mehri. Mehri. Gözəl Mehri. Ürək sözün ürək. Mustafa. Mustafa. Alqışlayaq bizim balaca dostlarımızı. Alqışlayaq bizim balaca dostlarımızı. Və dostlarımız hədiyələrini alana qədər mən istəyirəm ki, gözlətməyək hədiyənin üstündən müğənnilərimiz də öz ifalarını səsləndirəcəklər. Ramin bəy dəvət edək. Və bizim gənclərimizin, hər kəsin sevimlisi və şəkillər çəkilsin, rica edirəm. Şəkillərimizi çəkin. Və dostlarımızı alqışlayaq mı, balaca dostlar? Alqışlayaq, hədiyə alan dostlarımızı alqışlayırıq. Və almayan dostlarımız, hədiyə almayan dostlarımız da var burada. Biz hələ buradayıq, bizi tərk etmirsiniz, hələ buradayıq. Və nə edəcəyik? Şaxta babanın gəlməyini gözləyəcəyik. İnanıram ki, Şaxta baba özü gəlib sizin hədiyələrinizi verəcək. Və dəyərli bir müğənnə dostumuz gələcək, dəyərli növbəm gələcək bizim balaca dostlarımızın yanına öz gözəl ifalarıyla. İnanıram ki, heç biriniz yerinizdə əyləşməyəcəksiniz və burada olacaqsınız, səhnəmizdə olacaqsınız, səhnəmizin yanında coşku olacaq, coşku. Həm biz birlikdə həm rəqs edəcəyik, həm də birlikdə bu ifaları birlikdə oxuyacaq. Çünki niyə görə bu ifalar, mahnılar hamısı dillər əzbəridir. İnanıram ki, hamınız bizimlə birlikdə bu ifaları səsləndirəcəksiniz. Hazırsınız dostlar? Əyləşən dostlarımız, yaxın, eşitmirəm səsinizi. Hazırsınız? Bəli, bəli, hazırıq, hamımız hazırıq. Mən istəyirəm, dəvət edək mi? Dəvət edəcəyik, an sonra dəvət edəcəyik. Və dəvət edək. Ramin Navran gələcək buraya sizlər üçün alqışlarla, gürültülü alqışlarla. Bax dostlarımız kərsə sizi alqışlayırlar. Gəlin, amma alqışlar zəif oldu, alqışlar istəyirəm, gürültülü. Ramin bəy, xoş gəlib səfalar gətirmişsiniz, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun mənim şahzadələrim. Nəyinizsiz, necəsiniz? Bir dənə gül alqışlar gəlsin özümüzə. Mənə yox, özümüzə. Qarşıdan gələn iliniz uğurlu gəlsin. Sağlam gəlsin, əminamanlı gəlsin inşallah. Və mən ifa edeyim, siz də rəqs edin. Mahallemiz, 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 mahallemiz,
siz. Hadi. Arası çok tadı, sarkançlar ters gelir, bu ne hokkadı. Güneye düşüşe oynayan kızlar, bugün babalar projekte TikTok tadı. Herkesi dükkanen gönderemiz, ama cephetleri yatalım nerede. Kimseye kemiğini duvadık çöllerden, arabası eşelenerdi. Kimini çok vay, kaplar nereler, kimini çok vay, beton merdeler. Karani babalar, zürmet geceleri karabalar, sürerdi inceler. Kimini çok vay, kaplar nereler, kimini çok vay. Zamanı bu zaman hadi, zamanı bu zaman hadi, zamanı bu zaman hadi. Haydi dostlar.
Tamam mı? Yaşa. İndiyse bastalama damarını. Bastalama damarını. Oho, damarını. Karalda karalda kanını. Kırma kanını. Rehin eti damamını. Şınırlı yavrum, şınırlı şınırlı. Şınırlı şınırlı da o başınırlı. Şınırlı yavrum, şınırlı şınırlı. Şınırlı şınırlı da o başınırlı. Şınırlı yavrum, şınırlı şınırlı. Şınırlı şınırlı da o başınırlı. Şınırlı yavrum, şınırlı şınırlı. Şınırlı şınırlı da o başınırlı. Seven sevenle oynamaz, hesabını dökme etme naz. Kulağa dileme anlamaz, erkeğe hiç olmadı bir de şans. Münasibetler sakla babaz, her şey olsa da az olsun taraz. Arzu ne? Biraz yoksa yok hilas. Sonra bir yerse ihtiras. Bastalama damarını. Damarını. Karada karada kanını. Yürüme kanını. Reis. Bastalama damarını. Son halleri kaldıram, ama halli kalmasın, kalmasın, kalmasın. Ve üç, şey iki... Yok balara. Ol balara, ol balara. Üç. Üç, iki, bir. Yine yok balara. Oba, oba, ol balara. Üç. Haydi dostlar. Amirler! Sen körükte de palmalar, arı kalanlar onlar. Bizim tetatetten yakamosu seyrede
kabriyanı inanır. Sedar'a teşekkürlerimizi bildiriyor abim ve minnettar abim Bekir Alışlı'ya gürültülü alışlar gelsin. Yazan ifalarını bizim için seslendirdi. Ve ben istedim ki burada değerli bir insanı davet edeyim. Ben istedim bu şahsın adını çektiğim zaman gürültülü alkış istedim onun için. Çünkü biz hakikaten de bu şahsa adını çektiğim şahsa ve onun timsalında bütün bak onun kimi olan gazilerimize borçluyuz. Ve Azerbaycan'ın fəxri, baş tacımız, qazimiz, biz sizi şəxsən bax bu səhnəmizdə görməyə çox şad olarıq. Hətta bizim qonaqlarımız da sizi görmək istəyər. Rəsul bəy, mən istəyirəm dəvət edim səhnəmizə. Rəsul bəy, buyurun, rica edirəm, haradasınız? Mən sizə alqışlar ama zəifdir. Alqışlar gəlsin, Rəsul bəy. Xoş gəlib, səfalar gətirmişsiniz. Hər vaxtınız xeyir olsun. Sizin yanınızda olmaq mənim üçün şəxsən böyük bir şərəfdir. Var olun, dəvətiniz üçün təşəkkür edirəm. Salam uşaqlar, necəsiniz? Salam verirəm hər birinizə. Allah hər birinizi qorusun. Allah hər birinizə can sağlığı versin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah ordumuzu qorusun, xalqımızı qorusun. İnşallah ölkəmiz, uşaqlarımız daha bir çətinlik yaşamasın, görməsinlər. Bundan sonra yeni ilimiz yalnız və yalnız sizlər üçün üzvümüzdə xoş təbəssüm, hər zaman işlərimizdə uğurlar arzu edirəm. İnşallah musiqimiz gəlsin sizlər üçün. Kəmalə xan, dəvətimiz üçün təşəkkür edirəm, var olun. Bütün kollektiv var olsun, Allah sizləri var eləsin. İnşallah gəlsin musiqimiz. Devam edirik. Rəsul bəylə öz gözəl ifalarıyla devam edəcəyik. Və qarşıda bizi inşallah bir çox sürprizlər gözləyir.